Məryəm, gəl bura görüm, sənin adın nədir? Məryəmdir sənin adın. Sən bugün bura ekskursiyaya gəlmişsən, hə? Hı. Xoşun gəldi burdan? Hə? Xoşu gəlib. Sizi xoş gördük. Rəqs etməyi çox gözəl bacarır və rəqs elədi səninlə. Salam, xoş gördük səni. Salam. Bugün bura gəlmişsən ekskursiya, necə xoşun gəldi burdan? Hə. Tarixi daşları gördün? Hə. Çoxdan, qədimdən qalma taşlar idi onlar, üstündə tarixi yazılar var idi. Yadında qalacaq bunlar? Hə. Deməli, siz neynisiniz? Bu məlumatları da dostlarınıza, rəfiqələrinizə deyirsiniz ki, biz qalaq getdik, qoruğa getdik, orada maraqlı məlumatlar var idi. Yaxşı, qoy, onlar da gəlib baxsınlar. Müəlliməmizi də salamlayırıq, müəllimə xoş gördük. Təsadüfdür, xoş bir təsadüf idi ki, biz bugün səyyar kameralarımızı burada, bu gözəl məkanımızda, qoruğumuzda qurduq və siz de ekskursiyaya gəldiniz. Biz sizdən xahiş elədik ki, əgər mümkünsə uşaqlarla bərabər yaxınlaşasınız, bilirəm, onsuz da buradan keçməliydiniz. Çünki qoruğa gəlmişdiniz və biz de sizə mane olmayacaqdı. Baxmayaraq ki, biz canlı olaraq tamaşaçılarımızın qarşısına gəlirik və buna baxmayaraq çox sağ olun ki, uşaqlara indidən bu yaşlarından tarixi sevdirirsiniz. Mahirə xanımdan xahiş elədim. Bax, o mənə bu cür xınadan çəkdi. Mahirə xanım. Naxış, indi isə qızlar burada. Necəsiz? Sıraya durublar. Gəlin bir söhbət eləyək sizinlə. Çoxdandır bu işlə məşğulsuz? Bəli. Neçə ildir? 3 ildir. 3 ildir. 3 ildə kifayət qədər eləyir və bura çox insanlar gəlir, elədimi? Bəli, uşaqlar çox gəlir. Ən çox uşaqların xoşu gəlir bundan, deyilmi? Uşaqlar da xoşu gəlir, böyüklər də baxıb. Böyükləri gördüm də, Nuranəni gördüm. Böyükləri gördüm ki, böyüklər sözün əsli mənasında Nuranəyə də çox gözəl yaraşıb, Nuranə. Sağ olun. Yəni gəlin bunu tamaşaçılarımıza da təqdim eləyək. Siz qala qoruğuna gələndə bax bu cür naxışlarla ayrıla biləsiniz. İmza Mahirə xanım imzası ilə. Naxışlarınızın altına bir dənə M hərfi yazın. Sizin imzanız olsun. Bax, balacalar, bayaq dediyimiz kimi biz biraz söhbət açdıq ki, burada ustad dərsləri keçirilir. Bax, ustad dərslərinin tam olaraq, bax, gözümüzdən görürük ki, onlar icrasına başlayıblar. Uşaqlar da öz məharətlərini göstərirlər. Çox gözəldir. Baxın, uşaqlar indi burada xəmir yoğurmağı öyrənirlər və bunu öyrənəndən sonra onlara da kömək edirlər. Bax, özləri də öz lavaşlarını, qutablarını pişirəcəklər, elə özlərinə də yedizdirəcəklər ki, özünüz də öz pişirdiyinizi yeyin və bundan ləzzət alacaqlar. İnanıram ki, bu onların yaddaşında uzun illər qalacaq. Tamirlan da hər zamanki kimi gənc balalarımıza, istedadlı balalarımıza bu oyma sənətini öyrədir. Daş üzərində oyma sənətini. Nə qədər gözəl canlanma var burada. Nə qədər canlanma var burada. Və biz hal-hazırda da biz söhbətimizi davam etdirərək Qala qoruğundan olan verilişimizi davam etdiririk. Bəli, davam edirik və bu yerdə məncə fürsətdir ki, biz bu qida ilə bağlı, mətbəxlə bağlı, bax sənin dediyin kimi bizim dadlı qonağımızı dəvət edirik, o da bizim söhbətimizə qatılsın. Ağa xoş gördük, ağa salamın bugün bizimlə bərabərdir. Yenə də növbəti bir uğurla buradadır. Bəli. Və gələcək yanımıza biz istədik ki, bugün dostlar bizimlə bərabər olsun və Qala Dövlət Tarix Etnografiya Qoruğunda... Ağa xoş gəlmişsin. Ağanı gördük. Salam, salamlayıram. Mən sizi salamlayıram. Xoş gördük. Qala Qoruğunun gözəlliyi necədir? Möhtəşəmdir. Biləndə ki, siz çəkilişi Qala Qoruğunda aparırsınız və bəzi məlumatla əldə etdim. Gördüm, qalada 5000 ildir ki, insanlar yaşayır və fəaliyyətdədir. Və bu da onu göstərir ki, əgər insanlar 5000 ildir qalada fəaliyyət göstərsə, deməli, bizim mətbəximizin görür neçə yaşı var. Bəli. Mətbəxtə danışmışkən görürüz ki, bayaqdan bəri qonaqlarımızla bir yerdə qutablar pişirirlər, lavaşlar pişirirlər və hətta bunun düzəlmə qaydası, pişirilmə qaydasını bizim balaca balalarımıza öyrədirlər. Onlar da necə maraqla bunu qarşılayırlar. Buna münasibətin necədir? Münasibətim çox gözəldir. Təbii ki, Azərbaycan mətbəxinin təbliğ olunması, nəzərə alsaq ki, üzümüzdə də qışa doğru gedirik, artıq havalar da soyumağa doğru gedir və xəmir xörəklərə tələbat artıq və çox gözəldir, möhtəşəmdir. Hətta mən master class kimi də görürəm burada, analarımız, gül balalarımıza başa salırlar hətta yoğurmağı, ona qutabın hazırlama qaydalarını.
Ağa, bir dənə sualım da var. Nuranın var mı sualı? Buyur, buyur. Hə, mənim sualım odur ki, hansı yeniliklə gəlmisən bizim qarşımıza? Elnur, bəlkə yeniliklərlə bağlı ağa məlumatları bizə maraqlı bir sujetimizdən sonra təqdim edərsən. Olar, olar. Ağa, sən bizimlə bərabərsən, bir yerdəsən. Sən bu tarixin məlumatları biraz da çatdıracam. Çünki bayaqdan bələdçilər mənə məlumat verdi, mən də sənə deyəcəm. Amma bu vaxt ərzində isə maraqlı bir sujet hazırlayıblar. Gəlin, birlikdə izləyək. Buyurun. Ölkəmizin qonaqpərvərliyinin əsas meyarları arasında bol çeşidli mətbəxin olması mühüm rol oynayır. Rəngarəng yemək nümunələri bölgələrə görə fərqli dadla müxtəlif gözəlliklə təqdim olunur. Səhər çağı proqramının Milli Mətbəx rubrikası ilə qarşınızdayıq. Bugün də Milli Mətbəximizdən daha bir yeməyin hazırlanmasını göstərəcək. Bunu isə bizim üçün aşpaz Mirabdullah Kazımov hazırlayacaq. Günlər məhsiz üçün quzu ətindən yemək hazırlayacağım. Quzun arqa orması adı ilə yəni məşhurdur. Cüzdanla zəngin olan ət yeməkləri bugün də milli mətbəximizdə xüsusilə sevilir və fərqli yeməklərin hazırlanmasında istifadə edilir. Narlı quzu qovurması da bunlardan biridir. Təzə quzu ətinin öz suyunda şabal və narla birlikdə bişirilməsi özünə məxsus dadı ilə seçilir. Bizə lazım olan ərzaqlar quzu əti, nar, soğan və şabalıddır. Əti bu şəkildə, yəni çox iri olmayan, çox da xırda olmayan şəkildə doğrayılır. Bütün ingrediyentlər əlimizin altında hazır. Buradan da keçək tavaya. Tavaya birinci yağ əlavə etdik. Sonra gördüyünüz kimi doğradığımız quzunun tikələrini əlavə edirik. Və qovurmağa başlayırıq. Soğana, duzu, istiyotu əlavə etdim. Ki, ətimiz qovrulana qədər bu su salsın. Əti mütləq bərk ocaqda pişirmək lazımdır ki, ət su salmasın, ət su saldı bəlkə yiyəcək. Tabalıda əlavə edirik və soğanı əlavə edirik. Bu şəkildə tam qovrulandan sonra soğanı görürsünüz, tam qızıl rəng aldı. Yəni artıq onu pişməyindən xəbər veririk, narı da əlavə edirik. Bir neçə dəqiqədə narla, yəni qovrulsun, narın öz şirəsini buraxacaq. Bunu plovla da yemək olar, plovun yanında da vermək olar, qara kimi. Tam hazır olandan sonra bu şəkildə. Artıq yeməyimiz hazırdır, muş olsun. Çox sağ olun. Buyurun, siz sağ olun, muş olsun. Natavan Abbaslı, Zaur Haşimov, Səhər Çağı. Adım dillər əzbəri, canım Azərbaycan.
Təşəkkürlər. Təşəkkürlər Nurlan. Bəli, minnətdara gözəl ifana görə. Mən burdan seyr edirəm ki, bizim dostlarımız orada lavaşlar özləri üçün hazırlayırlar. Sonra bizim igidlərimizlə bərabər, dostlarımızla bərabər Məhəmməd əminin yanına getdi. Məhəmməd əmin bizim nalbəndimizdir, onlara öyrətdi. Sonra bəziləri xalçaçılıq sənətinin yanındadır, bəzi işləri toxumaçılığın yanındadırlar. Və artıq burada xanayla bağlı məsələ bitdi və gözəl bir sujet də təqdim elədi. Hazır ki, narlı quzu qovurması. Sujetlərdən idi ki, sujetdə natavan narlı quzunun düzgün hazırlanma şəklini aşbazımızla birlikdə çəkib, hazırlayıb və tamaşaçılarımız da izlədi. Ağa müəllim, nə deyə bilərsiniz bu barədə? Deyə bilərim ki, indi gördünüz mü, Azərbaycan mətbəxi formalaşmış mətbəxdir və orada quzu bildiyimiz kimi quzu əti kalori dəyəri yüksək olduğuna görə narla sintez olunanda onun həzmi də, yəni həzmi də yaxşılaşdırır, asanlaşdırır. Kalorisi də azalır. Və əgər nəzərə alsaq ki, ağa müəllim, çox maraqlı mövzuya toxundunuz, nəzərə alsaq ki, bu yeməklər, bu cür təamlar bizə dədə-babadan gəlmədi. Yəni, bunların vaxtı, zamanı çox qədimlərə gedib çıxır. Deməli, o dövrlərdən yeməklərin necə yiyilməyinə çox böyük önəm verilirdi. Təbii ki, qədimdə, məsələn, bizim nənə-babalarımız hər zaman bildiyiniz kimi heyvan, məsələn, quzunu və yaxud toyuğu və yaxud balığı heyvanı yağlarda pişirərdilər. Kərə yağında, nehrə yağında, ondan sonra quyruq yağında, isbiyində, məsələn, pişirərdilər ki, bu da insan orqanizmində artıq pis xolesterinləri yaratmazdı. Bildiyimiz kimi o, yəni, formalaşmış bir mətbəx əmələ gəlib, yəni bizim qədimlərimizdə. Amma demək ki, düzgün bişirilsə, heç də zərərli deyil, yağlılığı çəki artımına səbəb olmaz. Məsələn, qutab hazırlayırlar. Qutabın içində fikir versəniz, nar olur, ondan sonra zirinc qoyulur. Bunlar nəyə görədir? Həm təzik, qan təzikini normal saxlamaq üçündür, həm həzmi yaxşılaşdırmaq üçündür, həm qara ciyəri yüklənməməsi üçündür. Bildiyimiz kimi kalori dəyəri yüksək və içinə ət qoyduğumuz zaman o nar və yaxud onu təqdim edəndə fikir verirsiniz, yanda soğuz da, milli soğuzlarımızda məsələn qatıq verilir. Ondan sonra sumaq qoyulur yanında ki, bu da tənzimliyət. Yəni, bütün təamlarımızda var. Ağa, mən əgər Şəkiyə biz getsək, yəni burada regionlara gedək də yavaş-yavaş. Şəkiyə biz getsək, pitini görürük. Piti özü də həm iki tərəfli yeməkdir və onun yanında da hər zaman soğan verilir insanlara və bu soğanın da niyə görə təqdim olunduğunu biz söyləyəndə deyirlər ki, həzmin daha da yaxşı olmaq üçün və pitiyə niyə iki tərəfli yemək deyirəm, həm sulu olur, yəni bir qabda gəlir, həm sulu yiyirsən, sonra da quru yiyirsən, yəni ona görə ikili yemək deyirəm. Bəli, o təqdim olunanda da birinci su hissəsi təqdim olunur, suxarı ilə və yaxud çörə ilə yeyilir, ondan sonra əzilir, quyruq, ət, noxud əzilir və fikir və içində turşu da olur. Həmən o turşu da balansı saxlamaq üçün. Minnətdarım maraqlı söhbətimizə görə və bugün bu səhər çağımız başlayandan biz bibimizin yanında qutab yedik, qonaqlarımıza yedizdirdi. Amma bibi ilə heç danışmadıq, bibinin səsini eşitmədik. Ay bibi, gəlin sizinlə tanış olaq. Sizin adınız nədir? Zərqələm. Zərqələm bibi, bu qədər qutab pişirirsiniz, bu qədər bizim bu balalarımıza, övladlarımıza bu xəmir xorelərini öyrədirsiniz. Yorulmursunuz ki? Yox. Ondan heç kimi əksinə zövq alıram. Uşaqlarla işləmək çox xoşdur. Və siz çox xoşbəxtsiniz ki, bu qutabın hazırlanmağının düzgün qaydasını bilirsiniz. Və ona görə də bugün bizimlə bərabərsiniz səhər çağında və düzgün göy qutabının necə təqdim olunmağı, necə pişirilməyini siz bizə göstərdiniz. Və dadına da baxdıq, dadı da çox tatlı idi. Sunuş olsun hamımızda. Həmişə qonağımız olun. Elnur, bax, o sacı üzərindəkilərin məhz bax bu balacalar söhbət əsnasında özləri gətirib. Açdılar, yaydılar və bişirdilər. Zərqələm bibi deyir ki, nə vaxt istəsən gələ bilərsiniz, qonağımız olarsınız və mən də belə dəvətlərə yox deməyə bacarmıram deyə mütləq gələcəm deyirəm. Zərqələm bibi, yorulmayasınız. Uşaqlarımız çox gözəl bir işlə məşğuldular. Bütün valideynlərə səslənirik ki, qala qoruğuna gəlin, qara dövlət tarix etnografiya qoruğunda bax bu cür övladlarınız üçün işlər görə bilərsiniz, onların formalaşdıra bilərsiniz təxəyyüllərini və bu cür bax gördünüz ki, qızlar artıq qızların ətrafında toxuculuqla, xalçaçılıqla məşğuldular. Gəlin, övladlarınızı gətirin, özünüz də gəlin. Hər kəs, Elnur, hər bir uşaq artıq bu psixologiyanın göstəricisidir ki, özünə yaxın bildiyi sahəyə yönəlir, diqqətini ora verir və bu bilinir ki, artıq böyüyəndə də məhz bu sahəyə onlarda maraq olacaq. Bizim aşbazları da var. Bəli. Balaca aşbazlar. Və mən Nuran, istərdim siz bu tərəfə keçəsiniz, bir damcı bu tərəfə keçəsiniz və qonaqlarımız mənimlə bərabər burada bu qala
daşlarını görürlər, bu daşları görürlər. Bu ilə də bağlı bələdçilərimiz bizə məlumat verdi ki, bunlar hamısı 17-ci, 18-ci əsrə aid olan evlərin təməlləridir, hansılar ki, bunlar tapılıb və hal-hazırda qorunmaqdadır. Bu tarixi qoruğumuzla bağlı o qədər maraqlı məlumatlar bizə təqdim olundu. Bizim övladlarımız, balalarımız da burada başları qarışıqdır. Biz isə mədəniyyət kanalı olaraq həm məlumatlar, həm sujetlər, həm qonaqlarımız, musiqili qonaqlarımız, gözəl mahnılarla sizi çox maraqlı anlar bəxş eləməyi bacardıq. Elnur, sənin söz və qüvvət, bugün bax bizə ev sahibliyi edən, bizi burada yüksək səviyyədə qarşılayan, bizi və bizimlə birlikdə gələn qonaqlarımıza bu cür gülər üz göstərən İçəri Şəhər Muzey Mərkəzinə, xüsusilə Əminə xanım Məlikevaya və Qala Dövlət Tarix Etnografiya Qoruğuna və bütün əməkdaşlarına bax bu cür gözəlliyi yaratdıqlarına görə bu avadanlıqlar, xalçalar və digər məhsulları bizim üçün gətirdilər və bu cür isti münasibəti bizə göstərdilər. Təşəkkürlər. Bu isti münasibət bizə o qədər xoş oldu ki, çox güman ki, biz yenə də buradan sizi salamlayacaq. Yenə də sizin görüşünüzə gələcək. Bəli, Azərbaycanımızın gözəl abidələri, gözəl muzeyləri, qoruqlarında biz sizin görüşünüzə gələcək. Çünki biz mədəniyyət kanalıyıq və biz mədəniyyət kanalı olaraq bizi birləşdirən dəyərdir. Bunların hər biri bizim dəyərimizdir. Və biz bugün bir daha söyləmək istəyirəm ki, Qala Dövlət Tarix Etnografiya Qoruğundan sizin görüşünüzə gəldik. Mədəniyyət kanalının səhər çağı olaraq Nuranə xanımla bir yerdə sizə gözəl məqamlar və səyyar operatorlarımız, səyyar studiyamız, kameralarımız, əziyyəti olan hamıya sonsuz təşəkkürümü bildirmək istəyirəm. O qədər maraqla, zövqlə işlədi burada və hamınıza sonsuz təşəkkür bildirərək və xüsusilə gəlin gedək bizim dostlarımızın yanına. Çünki dostlarım Şirvan Folklor xalq qrupudur, əməkdar incəsənət işçisi Rəhman Rasimoğlu, bizim çox gözəl sənətkarımız Rasim Əminin övladı və onun da övladı Fəqan, bu sənətin davamçısı. Bir daha şərəflə qeyd edirəm ki, bu ənənə ailə olaraq, övlad olaraq yaşamaqdadır və onlar da öz ətraflarına nəsildən nəsilə ötürürlər və bu cür istedadlı insanları dəvət ediblər. Və mən də böyük məmnuniyyətlə sizə çox sağ ol deyərək istərdim ki, bu mədəniyyət kanalımızın səhər çağının son musiqisini təqdim edərək tamaşaçılarımızla da sağollaşaq. Bəli, tamaşaçılarımızla sağollaşırıq və onlara sabahdan başlayaraq xoş həftə sonu və xoş istirahətlər arzulayırıq. Sabahınız xeyir olsun. Tamam.